Kızlar böyle bir çok zarif şifon parçadan çok güzel bir plate almışıq. Ağır yana güzel zarif bir plateadır. Hem ziyafetlere giyebileceğimiz, sonra günde giyebileceğimiz bir mabeyindir kızlar. Yaxından təqdim edirəm sizə. Bax belə üstündə printləri var. Çox zərif qızlar şifondu. Yəni bədəni yandıran şifon deyil. Ətəyi belə bir plisseynəndir. Yaxından sizə bu gözəlliyi göstəririk. Bu plisseynin gözəlliyin. Və ətəyində eyni printləri var. Gördüyünüz kimi belə bir modeldir. Bax belə bir zərif. Özgün patlatması var altında. Bədən göstərmir. Yəni altından heç bir şey giymək lazımdır. Özgün patlatması var. Zərif. Sərin patlatkası var. Bax belə bir uzun model. Uzunluğu göstərirəm sizə. Bax belə bir uzunluqdur. Nə uzundur, nə qısa. Dizdən aşağı modeldir. Rəzmələri təqdim edirəm sizə. 50-52 bədəndən 58 bədənə qədər hal-hazırda bu modelimiz, bu gözəl modelimiz mağazamızda var. Məhdud saydadır qızlar. İstəyən xanımlarımız mağazaya yaxınlaşsınlar.